Dağ başında qar üstünə qar gələr, Gileylənmək sirvələr ağar gələr. Hər nə geysəm vücuduma dar gələr, bu darlığa dözmək olmaz. Vahid Əzizoğlu Cəfərov 23 noyabr 1945-ci ildə Ermənistan SSR-nin Əzizbəyov rayonunun Herher kəndində anadan olmuşdur. Orta məktəbi 1963-cü ildə Tərtər rayonunda bitirmiş, əmək fəaliyyətinə 1963-1964-cü illərdə Şirvan Neft Trestində başlamışdı. 1971-ci ildə Azərbaycan Politexnik İnstitutunu bitirmişdi. 1971-1976-cı illərdə Xəbər Mətbuat Agentliyində müxbir, 1976-1982-ci illərdə Bakı Şəhər Partiya Komitəsində təlimatçı, 1982-1989-cu illərdə Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsində təlimatçı və mətbuat bölməsinin müdiri, 1989-1991-ci illərdə Dövlət Mətbuat Komitəsində sədr müavini vəzifələrində çalışmışdı. 1991-1997-ci illərdə Azərbaycan Yazıçılar Birliyi İdarə Heyətinin katibi olmuş, Bakı şəhər icra hakimiyyətində reklamların Azərbaycan dilində yazılışına nəzarət bölməsinə rəhbərlik etmişdi. 1989-cu ildən etibarən Dağlıq Qarabağ üzrə Respublika Təşkilat Komitəsinin üzvü olmuş, Oğuz Eli qəzetinin nəşrinə kömək etmiş, Ergün firmasını və nəşriyyatını təsis etmişdir. Bədii yaradıcılığa 1967-ci ildə başlamış, 200-dən çox publisistik məqalə və müsahibəsi dərc olunmuş, 40-dan çox mahnısına musiqi bəstələnmişdi. 1997-ci ildə yazmış olduğu Dözmək Olmur kitabı rəğbətlə qarşılanmışdı. 24 may 2019-cu ildə Azərbaycan Respublikasının xalq şairi adına layiq görülmüş, 30 dekabr 2020-ci ildə Prezidentin fərdi təqaüdünü almış, Nizami Gəncəvinin 880 illiyi xatirə nişanı ilə təltif edilmiş, 22 noyabr 2025-ci ildə Şərəf ordeni ilə mükafatlandırılmışdır. Düşmüşdüm dünyaya bəxt arayırdım. Səni görməyimlə incimədin ki. Sənsiz bu dünyada bir belə yarım, ömür sürməyimlə incimədin ki. Öpdüm nəfəsimdə mehdən incidin. Təçək dodağımda şeyhdən incidin. Qəlbimdə səslənən neydən incidin. Səni sevməyimlə incimədin ki. Bilmirəm, küsürsə mənim nəyindən. Bihuşam ərkindən naz etməyindən, sənə ulduzlardan, dağ çiçəyindən, kələng hörməyimlə incimədin ki. Özüm də bilmirəm gəzilən nəyi. Əlimin telinə müşkül yetməyi, sənə öz ömrümü qurban etməyi, rəva bilməyimlə incimədin ki.